Fəaliyyətə başladığı ilk gündən vətəndaş amilini ön plana çəkən Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov vətəndaşların qəbulunu keçirir və onların müraciətlərini diqqətlə dinlədikdən sonra müvafiq tapşırıqlar verir. Bu dəfə də İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov şəhər sakinlərinin ərizələrinə əsasən vətəndaşların növbəti qəbulunu Nəsrəddin Tusi adına 12 nömrəli tam orta məktəbdə keçirib. Qəbulda şəhər İcra Hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə müəssisə təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak ediblər. Zakir Fərəcov qəbula toplaşanları salamlayaraq vurğulayıb ki, ölkə başçısının tapşırığına əsasən vətəndaşlarla keçirilən görüşlər onların qarşılaşdıqları çətinliklər və problemlərin operativ qaydada həllinə kömək edir. Qeyd edək ki, Azərbaycan dövləti ölkənin iqtisadi inkişafını sürətləndirmək və onun müdafiə qüdrətini artırmaqla yanaşı, demokratik təsisatların daha da möhkəmləndirilməsi, vətəndaşların hüquq və azadlıqlarının daha yaxşı təmin olunması, insanların arzu və istəklərini, eyni zamanda cəmiyyətin problemlərini özündə əks etdirən vətəndaş müraciətlərinə diqqətin daha da artırılması üçün üzərinə düşən hər şeyi edir. Vətəndaşlara diqqət və qayğı gündən-günə artırılır. Onların konstitusiya hüquqlarını daha yaxşı təmin etmək üçün müstəqillik illərində formalaşmış qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir. Ulu öndər Heydər Əliyevin demokratik hüquqi dövlətimizin əsaslarını yaratmaq üçün başladığı böyük işlər onun ideyalarını əzmlə həyata keçirən Azərbaycan prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Qəbulda çıxış edən vətəndaşlar görülən işlərə görə ölkə başçısına dərin minnətdarlıqlarını bildirərək onları narahat edən məsələləri diqqətə çatdırıblar. Vətəndaşlar tərəfindən edilən müraciətlərin əksəriyyəti maddi yardım, işə qəbul və sosial məişət məsələlərinə dair olub. Qəbulda vətəndaşların təklif, müraciət və şikayətləri icra başçısı Zakir Fərəcov tərəfindən dinlənilib. Şəhər rəhbəri vətəndaşların problemlərinin həlli istiqamətində aidiyyatı şəxslərə xüsusi tapşırıqlarını verib. Qəbulda dinlənilən müraciətlərin çoxu yerindəcə öz həllini tapıb. Yerində həlli mümkün olmayan məsələlər isə aidiyyatı qurumlara çatdırılması üçün nəzarətə götürülüb. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.